Ermənistan başqalarının dedikleriyle oturup durmamalıdır. Bunu Türkiye'nin Milli Müdafiye Naziri Hulusi Akar Konya'da keçirilen Anadolu Qartalı 2023 Beynəlxalq Taktiki Uçuş Təlimleri çerçevesinde baş tutan briefingdə deyib. Onun sözlerine göre Ermənistanın regiondaki yeni reallıqlara uyğun davranması həm bölgə, həm də onların özlərinin xeyrinədir. Azərbaycanla Türkiyə birgə Ermənistana sülh əlini uzadıb. Ankara və Bakı uzadılan sülh əlinin tutulmasını istəyir. Biz sülh istəyirik, çünki belə olarsa, yəni Türkiyə, Azərbaycan və Ermənistan arasında sabitlik təmin olunarsa, ardınca Gürcüstan, İran və Rusiya da bura qoşularsa, Cənubi Qafqazda təhlükəsizlik təmin olunar. Bu, hər kəsin xeyrinədir. Bunu izah etməyə çalışırıq, deyə Hulusi Akar vurguluyor.